Çok bağışlayın. Bir daha selamlar ve saygılar aziz ve değerli milletimiz, programın 3. bölümüyle kulluğunuzdayız ve konuşu Şehriver beyanniyesinin devamını sizden danışacağız ve değerli dostum Mehmet Bey, 1. bölümün ahır dakikalarında bir illik rəhmətli Pişəvərinin Azərbaycan Milli Hükümetinin ne işler görmüştü, neler onun hakkında danışılmıştı, söz söhbətinə vurgu yaptı. Vəli, ben istəyəcəyim ki, onu saxlayaq. Tam axıra eyni halda, yani bu programın, bu beyaniyenin bitişinden sonra mütləqa bunu danışaq ki, bu bir illik bu kadar dərdisərlə, bu kadar çok uzatma ilə, bu kadar karşısını alma ilə bu hükümetin ve bu hükümet neler elde etdi. Baxmayaraq ki, bu sətinliklere, baxmayaraq ki, taşdığı dığırlamaqlara baxmayaraq. Ve burada da esasen sonra da mütlaka ve bir tane de sorgu ortaya koydu. Onu unutmayalım. Ben bu da yaddaşdıralım. Gelen programda mütlaka onu danışaq. Hem elde ettiği başarıları hem de Türkiye ile münasebetlerini mütlaka danışaq. Çünkü Türkiye ile münasebetleri de çok zaman bir çok bizim izleyicilerimizde soru sual olubdu. Onları bu programın ya bu beyanlarının ahırında, sonunda o suallara da cevap vermeye düşüneceğim. Mən düşünürüm ki, 6-cı əsrlə devam edək və sonra da değerli dostum Mehmet Bey'den istəyək ki, o zamanın haqqında izahat versin. 6-cı əsr, Mehmet Bey, siz bundan razı oldunuz, yani o iki dənə sorğunu, yani bir şey, bunları oxuya qutulaq, sonra ki, mütləqa bu Azərbaycan Milli Hükümeti haqqında neler danışıldı, tarix nə yazdı və gördüyü başarılar nədən idi. Bu qədər deyirəm ki, çətinliklərə rəğmən, bir de ki Türkiye ile o zaman Milli Hükümetin demek olan münasibetleri niye çok doğru değildi, qanisi değildiler, onu da mütlaka bir programda hətmən cevaplayacağım. Mən icazəsindən 6-cı əsli burada oxuyuram ve o maddəni de burada bəhs edeyim. 6-cı əsildə yazır ki, Demokrat Firqəsinin əsas məqsədlərindən biri de Azərbaycan şəhərlərinin abadlaşmasıdır. Bu məqsuda çatmaq için Firqə səy edəcək ki, çox tezliklə şəhər əncümənləri qanunu təğyir tapıb, şəhər əhalisinə müstəqil bir surətdə şəhərin abadlığına çalışıb, onları abrumənd və müasir hala salmaq imkan verilsin. Yəni, şəhərləri müasirləşdirmək, inkişaf etdirmək çabası burada görünür. Və burada eyni halda da vurgu yapılır ki, bu gəlişmə bizim bölgədə getmirdi. Yəni, bu istismar, bu axsarlıq burada vardı. Məxsusən Təbriz şəhərinin su ilə təmin edilməsi Azərbaycan Demokrat Firqəsinin çox fori, cari məsələlərindir. Yəni, Təbriz şəhərinin behtaşlı su təmin edilməsi burada çox qeydə alınır. Yəni, şəhərlərə su çəkilməsi, daha doğrusu deyəcək, qeydə alınır ki, başda da Təbrizdir. Yəni, demək ki, o zaman Təbriz şəhəri bu sıxıntı ilə üz-üzədir. Yəni, burada o cümlələr ki qurulur, o cümlələrin ardıca nələr üz verir o tarixdə, onlar da üzə çıxır. Yaxdan tarix bu cür bir şeydir. Yəni sən yazını oxuyursan və yazıdan bəlli olur ki, o zaman Təbriz şəhəri su çətinliyi vardı. O zaman şəhərlərimiz qabaqçılar kimi gəlişməyiblər, modelləşməyiblər. Bəxlas işarə elədiniz də, xiyabanlar vurulmayıbdır, caddələr vurulmayıbdır. İsteyir ki, bu maddə zaten isteyir bu çətinliklərə qalib gəlmək üçün planları ortaya qoymağını vurğulasın. Mehmet Bey, buyurun bu konuda sizden eşidək. Eynən Məsud Bey, sizin dediyiniz kimi elə bu maddəni öz görsədir ki, Azərbaycanda şəhərlərin durumu nə vəziyyətdədir? Zamanla ayaqlaşa bilməyib də Azərbaycandakı şəhərlər, zamanla qabağa gedə bilməyib, cəmiyyət çoxalıbdır. Amma şəhərin demək olar o imkanları o cəmiyyətə uyğun olaraq çoxalmayıbdır. Və bunun əlacını, pişivəri demək olar bugünkü məfhumda desək şəhər şuralarının yaranmasında görür və bunların müstəqil olmalarında, yani özleri öz şehirlerinin hakkında karar vermeleri. Yoxsa sen şehir şurası yaradacaksan, ama emir Çin'e Tehran'dan gelecekti, ya Təbriz'den gelecekti. Çin'e de buna istiqlal adı koymak olmaz ki. Onun için pişivere, hatta o dönemler ki, Əncümənhayi iyalətiyə qarşıydı. Mən geçen programda işarə elədim, bəzi dönemler onunla müxalifət edirdi. Əncümənhayi vilayətin tərəfdarı idi. Yani burasını da nəzərdə alaq və o birəldən biz biliriz ki
Təbriz və Azərbaycanın bəzi şəhərlərinə ilk dəfə olaraq su lüləkeşliyi Məsud bəy, yəni sağlam su ilə təmin etməsi 1945-1946 arası, əslində 1946-da, çünki zaten 1945-in sonlarında Azərbaycan Milli Hökumət təşkil tapılır. O ildə üz verir və eləyə bilirlər o şəhərlərin sakinləri sağlam sudan və dediyim kimi kanalizasyon tərqi ilə təmiz sudan istifadə eləsinlər. Bu işi bir çox şəhərlərdə ilk dəfə olaraq Azərbaycan Milli Hökuməti başardı və gördü. Mehmet Bey, burada zaten bu deyir ki, çox tezliklə şəhər əncümənlərinin qanunu təyir tapmalıdır. Yəni demək ki, onda şəhər əncümənləri var və qanun da var, amma bu qanunlar yəni yetərli qanun deyil və doğru düzgün işə alınmayıbdır. Doğru düzgün işə alınmayıb bəhsidir. Bu da deyir, qanun dəyişilməlidir. Yəni rəsmən burada deyir ki, bu qanunlar yetərli deyil və dəyişilməlidir. Yəni indi deyir ki, qanunlar vilayəti. Bəli, başla. Baxın, bu əncümənlər əslində keçən seyirdə dedik, məşrutənin məhsulları idilər tüm şəhərlərdə. Vəli məsələ burdadır. Bu gün nəmsi bizim əlan şəhərlərimizdə də sözdə şəhər şuraları var da, özür deyil, sözdə şəhər şuraları var. Vəli nə qədər bunların istiqlalı rəyləri vardır? Baxın, bir dənə Urmiyədə, bir dənə Urmiyədə dünən bir kürd tapılıbdı, deyibdi ki, burada bir dənə parkın adı Savalandır. Onun sözünün üstündə Urmiya 24 adında da bir kanal telegramısı var bu adamın. Yaxşı, onun sözünün üstündə bir günün içində durublar o tablonun kökündən çıxardıblar. Azərbaycanın çırpınan ürəyi olan Urmu şəhərində Azərbaycanın demək olar simcəsi sayılan Savalan adını təhəmmül edə bilmirlər. Bunu da şəhər şurası qoymuşdu. Səlmasda Ferdusinin mücəssəməsinin qaldırılması şəhər şurasının təsmimi idi. Amma hamımız bilirik ki, hətta Dadil bir dənə vəziri keşvərə namə yazdı və təzədən vəziri keşvərin dəsturu ilə gətirdilər o mücəssəməni yerində oturtdular. Bunu da biz bilirik. Yəni, bəli, əncümənlər var, bəli, əncümənlərdə kimlər oturacaq və nədir oturacaqlar? Aya bu əncümənləri yuxarıdan ora təyin eləyəcəklər, ya insanlar öz səsləri ilə o əncümənləri seçəcəklər. İnsanların rəyi ilə seçilsə, o əncümən yuxarıdan dəstur almaz. Çünki bilir ki, gələn seri seçilməsi üçün xalqın, mərdumun, millətin rəyinə ehtiyacı vardır. Məsud bəy, uzaq yerə getməyək, bugün Avropa ölkələrində və bu Türkiyədə. Əlan. Bələdiyyə başqanlarını biz nəzərdə alaq. Baxın, çün oylarını, rəylərini millətdən alırlar, zaman-zaman hətta hökumətin qarşısında dururlar. Hələn İzmir olsun, İstanbul bələdiyyə başqanları, hətta Ankara, Türkiyənin üç dənə böyük, demək olar, Allah böyük şəhərlərini nəzərdə alaq da, bugün nəmsi hizbi hakiminə üz-üzə dururlar. Çün bunlar ayrı bir hizbə bağlı və millətdən rəy alıblar. Millətdən rəy alıblar, hökumətin tərəfindən təyin olmayıblar. Ona görə öz siyasətlərini doğru ya yanlış, iyi ya kötü öz siyasətlərini qabağa aparırlar. Əslində, niyə? Çünki nə deyirəm, sabah birisi gün bunlar bir daha orada oturmaq üçün mərdumun rəyinə ehtiyacları var, vəziri keşvərin rəyinə yox. Yaxşı, onun üçün pişvəri burada deyir ki, o qanunlarda dəyişiklik lazımdır. Ki, bunlar özgür və sərbəst səsində, nəinki Tehran tərəfindən ya Təbriz tərəfindən mənsub olunalar və orada təşrifatı bir səndəldə oturalar. Ümit bəy, zaten bizimkilər belə deyə bilir ki, deyək dediniz kimi oyuncaqdırlar. Hətta bir dənə tablonu vuracaqlar, o tablonu da götürəcəklər. Bir müzəssəməni götürəcəklər, onu getirib qoyacaqlar, yenisi şairlərdir. Başqa minlər də örnəyi burada saya bilərək ki, onlar heç qayədirlər, içəri çəkilir. Ancaq bunu burada qeyd etməyimizdə də fayda vardır. Türkiyədə indi hər şəhərin bələdiyyə başqanı gəlsəkdən də özləri dediyiniz kimi mən o qədər bilmirdim. Bu qədər anladım ki, bunlar özləri müstəqil hükumətləri var. Yəni müstəqildirlər. O şəhərdən hansı qanunu geçsinlər, ona müstəqildirlər. Hələ şəhərləri boş və ilsələrdə, yəni bəxşlərdə
Ona gene de şahit olduk. Yani orada ilçenin başkanı, o belediye başkanı özü bilir o ilçede, o bölgede hansı kanunları icraya koysun. Yani milletin nəbzinə bakırlar burada. Apaçığı desem milletin nəbzinə bakırlar. Ne sıkıntı vardı hemen onun üstüne gidirlər. Çünkü milletten, müstəqim milletten oy alırlar. Bu bir tane geri çəkdir. Ve bilirəm ki, bizim o zamanlar, o zamanda koyulan o şeyler, encümenler, şehir encümenlerinden ta bu güne gelip çatıbdır ki, Cumhuri İslamı da onu mesela piyade eləsin. Yine de o adamların hamısı Cumhuri İslamı özü təyini. Yani milletin əli o təyinde yoxdur. Çünkü onlardır ki, Cumhuri İslamı da hükümetdir ki, təyin edir bu adam ola bilər ya ola bilməz. Odur ki, səlahiyyət verir. Ancak burada özü bir şey yoxdur. Burada bu millətdir təsnim tutur ki, kim belediye başkanı olsun, kim olmasın. Bu kim hükümete yaxındır ya yaxın değil. Aslında İndirən Bəyxla 3 tane büyük belediye başkanından söhbət elədim Türkiye'de. Heç biri iktidardan değil. Tam muhalifətdəndirlər. Bu neye nişan verir? Nişan verir ki bunlar doğrudan da belediye başkanları özlerine bir müstəqil hükümet kimi ortaya çıkıyor. Orada da o zamanın kanunları ve bugün Cumhur İslamı'da gedən kanunlarda maalesef aynı vəziyyətdəymiş. Yani oyuncaqdan ve formalite olmaqdan başka bir şey değildi. Mehmet Bey, ben 7. əsrə geçirəm çünkü əsrlərim mesela 12 yazım var ve ondan sonra da hele bir ətək yazı da var. Ondan sonra da baksaq mübahisəli şeyler de vardı. Ben 7. icazədin 7. əsrini okuyorum. 7. əsrdə yazır ki, Azərbaycan Demokrat Firqəsinin müəssisləri gözəl bilirlər ki, məmləkətin sirvət toli dedəni və iqtisad qüvvəsi kəndlilərin qüvvətli qoludur. Ona görə bu firqə edə bilməz ki, kəndçilərin arasında vücuda gələn hərəkəti nəzərdə almasın. Bu birbaşa o zaman əkinçilik, bağdarlıq, ne diyeyim axı, heyvan saxlamağın ekonomide ne kadar önemli olduğunu bir taraftan gösterir. Bakın fabrikaların bayağı dediniz de içinde fabrika var idi. Ben nişan verir ki, indi o ekonomi birbaşa bu cümlelerden belki de %90'dan daha çoxu əkinçilere, kəsçilere, kətdə yaşayanlara bağlıdır. Ona cəhd onların məsələlərini bu da gündeme alır. Yazır ki, buna göre de firqə səy edəcəkdir ki, kəndlilərin ehtiyaclarını təmin etmək üçün əsaslı qədəmlər götürsün. Məxsusən, kəndli ilə ərbabların arasında müəyyən bir hüdud təyin etmək və bəzi ərbablar tərəfindən ixtira edilmiş qeyri-qanuni vergilərin qabağını almaq Demokrat Firqəsinin fori vəzifələrindəndir. Firqə səy edəcək bu məsələni elə bir surətdə həll etsin ki, həm kəndlilər razı qalsın, həm də malişlər özlərinin gələcəyindən itminan hasil edib, rəğbətlə kəndlərin öz məmləkətlərinin abadlığına çalışsınlar. Yəni burada apasığı ərbab rəiyyətlərin arasındakı qanunsuzluqlara da işarə olur. Məhəmməd bəy, bu başlıqları siz yadınızda saxlayın. Sonra deyir ki, xalisə torpaqları və Azərbaycanı tərk edib qaçan və Azərbaycan xalqının zəhmətinin məhsulunu Tehrana və sair şəhərlərə məsrəf edən ərbabların torpaqları çox önəmli bir, Məmməd bəy, altı çizilməli bir hüquq deyirlər unvandır. Əgər tezliklə Azərbaycana müraciət etməsələr, Demokrat Firqəsinin əsasnaməsinə müvafiq olaraq kəndlilərin ixtiyarına verilməlidir. Biz özlərinin eşin uşundan ötürü Azərbaycanın sərvətini xaricə aparanları Azərbaycanın hesab etmirik. Əgər onlar Azərbaycana qayıtmaq imtina etsələr, onlar üçün Azərbaycanda bir haqq qayıl deyilik. Bundan əlavə firqə çalışacaq ki, çox səhl və sadə bir surətdə Azərbaycan kəndlərinin əksəriyyəti torpaq və əkin alətləri cəhətindən təmin etsin. Məmməd bəy, bu 7-ci əsr 3-4 dənə önəmli bir nöqtəyə işarə edir. Yəni, bir tərəfdən ərbablar rəiyyətlərin arasındakı qanunsuzluğa və hətta qanundan qıraq izafədən vergilərə söz söhbəti o da gedir. Eyni halda Azərbaycandan sirvətini götürüb başqa yerlərə aparanlara da bir orada demək ki, apasılırsa bir qanun icraya qoyur. Burada məmləkəti saxlamaq üçün öz toparlarınıza qayıdın, sirvətinizi, malinizi qayıdın anlamına gəlir. Yəni bir çağırışdır, mən düşündüyüm qədər ilə. Siz necə anlayırsınız, Məhməd bəy? Buyurun, sizdən eşirəm.
Mesut Bey, aslında Azerbaycan Milli Hükümeti'nin komünist bir hükümet olmamasını biz Pişevari 21 Azer 1324'te 21 Azer günü kabinesini meclise marife elədiyi gün orada sunduğu, meclise sunduğu programda da tam olarak anlayabiliriz. Oradaki serbest ticaretten yana olduğunu ve serbest ticareti himayet ettiğini, şəxsi malikiyyəti təyid elədiyini, bunları ki orada açıqca ve himayet elədiyini orada dilə gətirir. Apaçıq bunu göstərir ki, Azərbaycan Milli Hükuməti komünisti bir hükumət qurmaq peşində deyil. Tamam. Amma bu əsasnamədə özəl olaraq bu bəndidə də biz ipuclarını bunun tapa bilirik. Bir ərbab rəiyyət məsələsi arasında, yani demək olar, əkinçilərlə, ki o zaman rəiyyət adlandırılır, toprak sahiplerinin arasında olan meselelerde. Bakın 1941'də ya 1320'də Rizaxan ayağını demək olar bu ölkədən eşiyə qoyduğu ləhzə ki, əslində öz iradəsilə ayağın bu ölkədən eşiyə qoymadı, hamı bilir ki, onu demək olar təbid elədilər, bu ölkədən atdılar. Həmin əvvəldə ilə Urmunun Sumay kəndində, məsələn, Sumalı Qasım adında böyük bir etiraz başlanır. Və Azərbaycanın bir çox kətlərində əkinçilər ərbablara qarşı hətta silahlı mübarizəyə başlayırlar. Və əlbəttə bu silahlı mübarizələri və bu silahlı çatışmaları demək olar körükləyən, yəni demək olar odlandıran, əlovlandıran səbəblərin biri də Tudə təşkilatı idi. Hezb-i Tude idi. Çün Hezb-i Tude komünisti bir təşkilat olarak demək olar dehqan və kargər ittihadından söz açırdı və inqilab-ı kargəri və inqilab-ı dehqanidən demək olar söz açırdı. Onun üçün İran kimi bir coğrafiyada ki zaten kargər sayısı o qədər də ciddi səviyyədə yuxarı deyildi. Məsələn, Avropa ölkələri ilə müqayisə edildiyində o qədər ciddi səthidə bunların kargərləri yox idi. Bunlar inqilab-ı dehqaniyə daha çox inanırdılar. Zaten Rusiyanın özündə belə hələ kargər və borjuvazi o mənada ki, Marks mərif eləmişdi, təşkil tapmamışdı. Lenin öz zehnicə istədi tarixi doğrura, istədi hələ o üz-üzə durmalar ki, Marks anlatmışdı, onlar yaranmadan öncə bu özü gəlsin, inqilab eləsin, sonra təbii kargəri yaratsın, sonra borjuvanı yaratsın və bunları üz-üzə qərar versin. Yəni, bu məsələni bilmirəm. Zaman ola, mən istəmirəm Ələn Moğuzdan çıxan meşəyə. Açıqcası Lenin o zaman tarixi doğru vurmağa çalışdı. Çün belə düşündü ki, əgər Marksın öyrətlərinə qalsa, yəni Marksın amuzələrinə qalsa, mən gərə hələ nə qədər də dözəm, ta burada təbəqi kargər rüşd eləyə, borjuvazidə rüşd eləyə, təzad mənafeyi yarana, kargərlər borjuvaziyə qarşı qiyam eləyələr, borjuvaziyi aradan götürələr və sonra hükumət-i kargəri ya proletariya təşkil tapla. Yox, bunu mən görə bilməyəcəyim, mənim ömrüm kəfaf eləməyəcək. Nə edərəm? Mən elə özüm əvvəldə inqilabı eləyərəm, sonra təbəqi kargəri gücləndirərəm, deyərəm gəlin hükumət təşkil verin. Yaxşı, onun üçün bəzi ölkələrdəki bu təbəqi kargər yuxarı səviyyəsi yuxarı deyildi, inqilabı dehqandan söz açırdılar. Onun üçün İranda da Hezb-i Tudə kətliləri, demək olar, əkinçiləri təhrik eləyirdi torpaq sahiblərinin əleyhinə. Öz də pisinə, yaxçısına baxmırdı. Yaxçı torpaq sahibi də olur olsun, pis torpaq sahibi də olur olsun. Hər halda torpaq sahibi pis adamdır onların baxışında. Çün marksisti baxırlar axı. Malikiyyət zaten kötüdür. Onun üçün pisdilər və bunlarla mübarizə etmək gərəkir. Onun üçün Azərbaycan Milli Hükuməti, Məsud bəy, çox çaba göstərdi ki, burdandır ki, Pişevərinin və Azərbaycan Milli Hükumətinin adı üstündə olduğu kimi milli düşüncə əsasında hərəkət etdiyinə biz çatırıq. Çox çalışdı ki, Azərbaycan əkinçiləri ilə
Azerbaycan toprak sahiplerinin arasında barış yaratsın, onları birbiriyle anlaştırsın. Eğer bir erbabın toprağı müsadere olunurdu, əkinçilər arasında paylaşılırdı, onun muadilinde toprak sahibinin toprağının pulu verilsin ki, bəzən əksata bağlanılırdı, bəzən çalışıldı, əkinçilərə vam verilsin, ta əkinçilər o vamdan elə bir qıstı alırlar o zəmini. Yani heç bir erbabın, açıqca bu sözdə burada deyirəm, Azərbaycanda sakin olan heç bir toprak sahibinin, heç bir erbabın toprağları zorla əlindən alınıb əkinçiyə verilmədi. Yaxşı, anlaşmaya tərəf gedildi və toprağın qiyməti təyin olundu və o qiymət bəzən əksatla qərar oldu, toprak sahibinə verilsin. Bəli, onlar ki, Azərbaycanı tərk etmişlər, zülfiqarilər kimilər, getmişlər Tehranda Azərbaycan əleyhinə də gündə təbliğ eləyirdilər, silahlanırdılar, özlərini hazır eləyirdilər sonraki savaşa. Bəli, bunlarınki qəhrindən demək olar bunlara sahib çıxıldı. Hala o xalisə topraqlar dövlətə aid topraqlarıydı. Bəli, ilk başda bunları təqsim elədilər əkincilərin arasında. Çünki dövlətə demək olar dövlətin əlində olan topraqlar əslində gedirdi Tehranın cibinə tökülürdü. Bunları əkincilər arasında böldülər. Məsələn, bunların çox detayları var. Biz fəqət işarə edirik və üstündən geçirik. Azərbaycan Milli Hökuməti çox böyük kongrelərin biri ki təşkil verdi. Azərbaycan Dehqanlar ya Əkincilər Kongresi idi ki təşkil verdi və Azərbaycanın başa başından kətlilər öz demək olar təmsilçilərini, nümayəndələrini Təbrizə göndərdilər. Neçə gün bu kongres sürdü, əkinçilər öz istəklərini ortaya qoydular. Azərbaycan Milli Hökumətinin əkinçilik demək olar baxanı o kongredə danışdı. Bunlar məsələ vergi nə cür alınacaqdı, əkinin vergisi nə cür olacaqdı. Bunları hükumət öz başına təhmil eləmədi. Əkinçilərin və kətlilərin nümayəndələri ilə görüşərək, danışaraq, kongredə müzakirə edərək, anlaşaraq təyin etdi və orada da bu maddədə gördüyümüz kimi əkinçiliyi nə cür qabarığa aparacaqlar, o zamanın şərtlərinə uyğun olaraq çalışdılar ki, əkinçilərə də demək olar bəzi o təchizat, imkanat ki, lazımdır bir əkinçiyə, onları da fərahəm eləyələr. Amma tamam, bu yolda çalışdılar. Bizim intizarımız olmasın. Məsələn, bir hükumət ki, zaten 2-3 ayda qurulubdur. 2-3 ayda demək olar illər boyu çalışılmamış işlərin hamısını qısa bir müddətdə görə bilsin təbən. Amma doğrultu bu doğrultudur. Hərəkət bu doğrultuda qabağa gedir. Və özəl olaraq deyirəm ki, son sözdə bunu deyim məsələn, düzdür, hey çalışıram, qısa danışam. Amma bəzi vəxtlər də sözü yerində deməyəndə, yəni o sözə zülm olunur. Baxın, Seyid Cəfər Pişivəri ən son yazısı ki, Azərbaycan Milli Hökumətinin başqanı olaraq, ya başbaxanı olaraq yazıbdır, demək olar Azərbaycan qazetəsində. Çünki bilirsiniz ki, Muzəffər Firuzla aralarında o anlaşmadan sonra Zad Pişevəri öz şuğlundan, öz zayqahından istifa verdi. Çünki Tehranın bir amili kimi çalışmaq istəmədi. O anlaşmaya əsasən Azərbaycanda demək olar bir standart təyin olunacaqdı və bu standart da Azərbaycan təyin eləyəcəkdi və Tehran hökm vuracaqdı onun adına. Ki bilirik, Döktür Səlamullah Cavid mərif olundu və, və Məhməd Rıza Pəhləvi bunun hökmünü şəxsən demək olar iblaq elədi. Bilirsiniz, hətta Məhməd Rıza Pəhləvinin huzuruna bu çıxdı və üz-üzə görüşdülər. Pişivəri buna görə ki, bu işə hazır deyildi, o anlaşmanı özü imzalasa da, daha doğrusu imzalamaq zorunda qalsa da, Pişivəri istifa verdi və sadəcə Azərbaycan Demokrat Firqəsinin sədri olaraq, rəhbəri olaraq öz işinə davam etdi. Amma o son yazısında ki, demək olar Azərbaycan Milli Hökumətinin başqanı olaraq yazdı, orada çox gözəl bunları çox uzun bir yazıdır və çox belə ayrıntılara toxunub. Orada ən böyük müşküllərinin birisi Azərbaycanda toprak sahibləri ilə Azərbaycanda əkinçilərin arasında olan ixtilafları milli bir düşüncə əsasında çözmək və həll etmək olduğunu açıqlayır. Çün, bir daha deyirəm, Pişivəri
burada komünisti bir hükümet kurmak istemirdi. Toprak sahipleri pistiler, əkinçilər yaxçıdırlar. Bu komünisti şuarda təməllüç ya maliçiyyət pistir. Belə bir fikirlərin dalca deyil. Pişivəri çalışırdı ki, həm Azərbaycan əkincisi toprak sahibi olsun, öz toprağı üstündə çalışsın, həm Azərbaycan sərmayə sahibi olan, toprak sahibi olan da haqqını demək olar zalimanə bir yolla əldən verməsin. Bəlkə adilanə bir rəvişlə, ağa sən bu zəmin neçəyə gedər? Bu qədərə. Yaxşı, bu qədərin biz bankdan van veririk. Bu qədərində əkinci ildən ilə sənə ödəyəcəkdir. Sən plan sahib çıxacaqsan, buranın qəbaləsi bu əkinciyin adına vuruldu. Belə. Buyurun. Mehmet Bey, zaten ile bayağı siz işaretlediğiniz burada ile bir cümle de vardı. Diye ki, bu mesele ile bir süre halledilsin ki, hem kentler razı kalsın, hem de maliş gözlerinin geleceğinden itminan hasıl etsin. Yani bu Eynen. cümle tamamıyla Beyhsizliğin sözlerin hamısının ispatıdır. Bu elenen değil ki, burada demiyor ki, malikler zalimdiler, hamısı da aynı ile bir kodaya zulmedikler ve hamısının da malları ellerinden alınacaktı ve əkincilerin arasında da bir kodaya bölünecekti. O bir şey yoktu. Ama ben Məsbət, yanıma biləsə geldiğim sözü hiç kadar... kəsirəm. Bağışlayın. Üzr istəyirəm. Şahid deyilə bu son danışığım ola mənim. Zamanımız da bitdi ama yeri geldi. Biz Azərbaycan Demokrat Firqəsinin tərkibinə baxdığımızda, Azərbaycan Milli Hükumətinin demək olar Azərbaycan Milli Məclisinin tərkibinə baxdığımızda, burada çox dəyərlidir. Baxın, əkinçilərdən müşəxxəs bir səviyyədə orada huzur tapanlarımız var. İstər demokrat firqəsində, istər milli məclisdə. Ərbablardan var, din adamlarından var, ruhaniyyət təbəqəsindən var, aydınlardan var, işçilərdən var və mən şəxsən bunun üstündə araşdırma aparan birisi olaraq deyirəm, toplumun və inşallah onu yayınlayacağıq, yəni tezliklə kitab olaraq da toplumun düz o yüzdəsi əsasında həm firqədə və həm məclisdə bunların huzurları vardır. Yəni tacirlər əgər toplumun neçə dərsədini təşkil verirlər, məclisdə deyil o dərsədini təşkil verirlər, firqədə deyil o dərsədini təşkil verirlər, ərbablar da öcür, mallalar da öcür, ki nə deyirəm, aydınlar da öcür, işçilər də öcür. Baxın, bunun üçün deyirəm ki, adına yaraşan bir hükümet oldu. Azerbaycan milli hükümet oldu. Bizim general kəbirlərimiz vardı ki, özü toprak sahibidir, özü ərbabdır, ama Azerbaycan milli hükümetin yolunda canından geçir. Buyur Məsbəy, programı sonlandıracaq zaten. Mehmet Bey, yani programın da son saniyeleri de çok güzel bence bir məbhəs oldu ve bu məbhəs devam edecek gelen hafta bugünkü günü. Yine devam edecektir ve bayağıları vurguladığım o iki tane sualı da burada sarılacağız, ona cevap da. Özellikle milli hükümetle Türkiye'nin münasebetleri çok meraklı bir sorgudur. Çünkü bilirim ki çoktan kabak önceler de benim özümden de sormuşlar. Ama burada onu çalışacağız ki değerli izleyicimizle beraber paylaşalım. Program burada başa satır. Mehmet Bey çok sağ olun. Değerli izleyiciler çok sağ olun. Gelen görüşe şimdi sağ kalın, Allah'ın emanetinde. Teşekkürler.